Salam, əziz şagirdlər. 30 yanvar tarixində hədəf kurslarının keçirdiyi buraxılış sınaq imtahanının 4-ün izahlarına baxacağıq. Qeyd etmək istəyirəm ki, bu sınaq imtahanı 9-cu siniflər üçün keçirilmişdir. Gəlin başlayaq 1-ci sualdan. Düzbucaqlının uzunluğu 24 sm, diaqonalı 15 sm olarsa, onun perimetrini tapın. Gəlin yazaq. Çox ki düzbucaqlı verilib. Düzbucaqlının deməli diaqonalı verilib və uzunluğu. Uzunluğu 24-dür, diaqonalı 25-dir. Perimetri soruşur. Biz də bilirik ki, əgər düzbucaqlının ölçüləri a, b verilmişdirsə, perimetr P bərabərdir 2 vurulsun a + b düsturu ilə tapılır. İndi bizdə uzunluq var, ancaq en yoxdur. Bunu Pifaqor teoremindən tapa bilərik. Burda işarə etdiyim üçbucaq düzbucaqlı üçbucaqdır. Çünki düzbucaqlı adı üzrə bütün bucaqları düzbucaqlıd. Burda düzbucaqlı üçbucaq alınır və biz Pifaqor teoremini tətbiq edə bilərik. Yəni katetlərin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabərdir. Burdan x kvadratını tapsaq 25-in kvadratı 625-dir. 625-dən 24-ün kvadratını çıxarıq, yəni 576-nı çıxarıq x kvadratı bərabərdir 49, x bərabərdir 7 alınar. Deməli biz n-i 7 tapdıq, uzunluq da 24-dür. Perimetr tapmaq üçün 2 * (a + b) düsturundan istifadə edirik. 7 + 24 2 * 31 olacaq 62. Yəni 31-də olur D variantı. Sonra baxırıq 32-yə. C kvadratı bölünsün b - 3-ün kvadratı vur 2 vur 3 - b-nin kubu. İfadəsini sadələşdirin. Baxın, sadələşdirmək üçün biz ixtisar aparmalıyıq. Burada 3 - b-nin kubu verilib, burada b - 3-ün kvadratı. Mən bu aşağıda məxrəcdəki ifadədən -1-i mötərizə xaricinə çıxardaram. -1 vurulsun Bir əsində ehtac yoxdur. Yəni mənfini mötərizə xaricindən çıxarmaq lazımdır. Mənfi çıxarsa 3 - b-nin mötərizədə kvadratı yazarıq. Surətdəki ifadəni olduğu kimi yazıram. İndi fikir verin, mənfi ədədin cüt dərəcədən qüvvəti müsbət ədədə bərabər. Yəni siz bunu -1 kimi təsəvvür eləsəz mənfi 1-in kvadratı ilə 1-ə bərabərdir. Biri də bu ifadəyə vursaq, ilə həmin ifadənin özü alınacaq. Yəni burada mənfinə nəzər almırıq, (3-b)-nin kvadratı yazırıq. Burada 2 vurulsun (3-b)-nin kubunu oldu kimi yazıram. İndi isə bunları ixtisar edə bilərəm. (3-b)-nin kvadratı, burada da (3-b)-nin kubu. Deməli, surətdə (3-b)-dən bir dənə qalacaq. c kvadratı vurulsun 2 vurulsun 3-b. Bu da uyğun gəlir C variantına. İndi keçək 33-cü suala. A ədədinin 75 faizi onun 4-də 1 hissəsindən 40 vahid böyükdür. A-nı tapın. Ədədin faizini taparkən ədədi faiz göstərən ədədə vururuq, 100-ə bölürük. Ədədin 4-də 1 hissəsi deyir. Ədədin hissəsini taparkən ədədi hissə göstərən ədədə vururuq. Deyək ki, bu ədəd Ədədin 4-də 1 hissəsindən bundan 40 vahid böyükdür. 40 vahid böyükdürsə üzərinə 40 gəlir. 1-ci ifadəyə bərabər götürürük. İndi ixtisar edə bilərik. 25-ə bölsək 3 qalır, 125-ə bölsək 4 qalır. Deməli 4-də 3a = 1/4a + 40 yazıram. İndi hər ikisində a var. Bunu keçirdirəm sol tərəfə. O zaman 4/3a - 1/4a = 40 yazıram. Burdan nə alınır? 4/2a = 40. Çünki məxrəcləri eyni olan kəsrləri çıxanda məxrəc qalır, surətləri isə çıxırıq. Surətdə yazırıq. Bunlar ixtisar gedir. 2/1 qalır. Yəni a/2 = 40. Burdan da a-nı tapsaq 2 * 40 olacaq 80. Yəni e variantı. 33 belə keçək 34-cü suala. Şəkildə A və B paralel. AB, yəni bu AB xətti ilə DC -si bir-birinə paraleldir. Sonra BCD bucağı, yəni BCD bu bucaq 70 dərəcədir. ADM, ADM bu bucaq 50 dərəcədir. BAD bucağını soruşur. Buna bir X yazıram. Bu bucağı tapmaq tələb olunur. Baxın, bunun üçün nə deyirik? Bunun üçün AB ilə CD nədir? Paralel düz xəttdir. Burda B düz xətti kəsəndi. Deməli, bu 70 dərəcəli bucaq ilə bu göstərdiyim bucaq uyğun bucaqlardır. İki paralel düz xəttin kəsənəminə gətirdiyi uyğun bucaqlar bir-birinə bərabərdir. Əgər bura 70 verilibsə, deməli bura da 70-dir. Biz də qeydə bilərik, yəni bu şəkildə şəkil çəkim Baxın bura x olsun, bura alfa olsun, bura da beta. X nəyə bərabərdir? Yəni sol küncdəkilərin cəmi sağ küncdəkilərin cəminə bərabər. Yəni alfa + beta-ya bərabərdir. Sol küncdəki bucaqların cəmi, yəni sol küncdə bir dənə x var. X bərabərdir bu alfa ilə beta-nın cəminə, sağdakıların cəminə. Yəni asan dildə öyrəmək istəsənsiz belə deyil, də yadda saxlaya bilərsiniz. İndi burada x bucağını tapmaq üçün nə edəcəyik? 50 dərəcə ilə, baxın, x solda yerləşir. Sağda yerləşən 50 ilə 70-i. 50 ilə 70-i toplayırıq. Onlar 120 dərəcə. Bu da belə, keçək 35-ci suala. A-nın hansı qiymətində x kvadratı üstə gəl. 2 a + 7 * x - 5 = 0 tənliyinin kökləri əks ədədlərdir. Baxın, əks ədədlərə müsbət 2 ilə mənfi 2-ni misal göstərə bilərik. Biz bilirik ki, əks ədədlərin cəmi 0-a bərabərdir. İndi bizim nümunədə köklər x1 və x2-dirsə, deməli cəmi 0 olacaq. Nə üçün əks ədədlər olduğu üçün şərt də deyilir. Və biz də baxırıq. Bu çevrilmiş kvadrat tənlikdir. Bəli, çünki x kvadratının əmsalında 1 var. O zaman bu çevrilmiş kvadrat tənlikdir. Vieta teoremini tətbiq eləsək, məşhur Vieta teoremini tətbiq eləsək, çevrilmiş kvadrat tənliyin köklərinin hasili sərbəstə də, yəni burada x1 vurulsun x2 -5-ə bərabərdir. Köklərinin cəmi isə əks işarə ilə götürülmüş ikinci həddə bərabərdir. Yəni x1 + x2 = -2a + 7 yazarım. Biz də bilirik ki, kökləri əks ədədlərdir, şərtdə deyilir. Deməli bu cəm 0-a bərabərdir. Bunun yerinə 0 yazsan. Deməli alarıq ki, 2a + 7 = 0. 2a = -7, a da bərabərdir -7-ni 2-yə bölsək -3.5. Olur a variantı. Keçə 36-cı sualım. Şəkildə bucaq A 90 dərəcə verilib. AB 12-dir, AC 16-dır. Bizdən diametri soruşub. Burada diametri elə BC-nin özüdür. Nə üçün? Çünki çevrədə 90 dərəcə əmlə gətirirsə bu bucaq, yəni diametrə söykənən bucaq 90 dərəcədir. Əgər bucaq 90 dərəcədsə, onda bu diametr hesab olunur. Və burada düzbucaqlı üçbucağın alanı kvadrat teoremini tətbiq edirik. Yəni katetlərin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabər olur. 12-nin kvadratı 144 + 256 = b-s kvadratı 400 = b-s kvadratı. b-s də bərabər olacaq 20-yə. Olur C variantı. Sonrakici 37-ci məsələyə. Ədədi 10-a vurduqda neçə faiz artar? Deməli, faiz məsələsidir. Bu tip suallar veriləndə faiz məsələlərində ən gözəl ədəd 100 ədədidir. Məsələn, bizə verilib 100. İlk verilən ədəd 100-ü götürürük 100%. 100 İndi biz bu 100-ü 10-a vursaq, 100-ü 10-a vuranda nəçi olur? 1000. Yazıram. 10-a vuranda 1000 olur. Hesablayıram ki, 1000 neçə faizə uyğun gəlir? 1000 Belə çarpaz vurub da tapa bilərsiz və yaxud da 100%, -100 uyğun gəlirsə 1000 də elə 100% uyğun gələr. Deməli x-ı tapıram 1000%. Əvvəl 100% idi. Sonra 1000% olub. Nə qədər neçə faiz artıb tapmaq üçün biz 1000-dən 100-ü çıxırıq. Olur 900% artıb. Yəni E variantı. Sonra 38-ci sual Deməli, a - 3 bölünsün a-nın kvadratı - 3a + 9 + 6a + 18 bölünsün a-nın kubu + 27. Baxın, birinci kəsirdə heç bir e, hesablama, heç bir sadələşdirmə aparmaq olmur. Amma ikinci kəsirdən surətdə 6-nı mötərizə xaricinə çıxarsam, a/3 qalır a³ + 27. 27 də ilə a³ + 3-ün kubu. 27 ilə 3-ün kubudur. Yəni mən məxrəcdə kublar cəmi düsturunu tətbiq edə bilərəm. a + 3 vurulsun. a-nın kvadratı çıxılsın 3a + 3-ün kvadratı də olur 9. İndi burada ixtisar gedir. Yerdə nə qalır? Məxrəcdə hər ikisində a kvadratı çıxılsın 3a + 9 qalır. İndi məxrəcləri eyni olan kəsrləri çıxarkən məxrəc olduğu kimi qalır, surətləri isə da daxı toplayarkən burada toplamadı. Surətləri isə toplayıb yazırıq. Burdan nə alınır? a / 3 bölünsün a-nın kvadratı çıxılsın 3a + 9. Bu da hansı variantdır? D variantıdır. Bir şeyi də yadınıza salmaq istəyirəm. Yəni kublar fərqi düsturu bura tətbiq elədik. Baxın, bu məxləcə tətbiq elədik. A³ + B³ = A + B, B vurulsun mötəzəhtəcə oxdur. A-nın kvadratı çıxılsın A vurulsun B + B-nin kvadratı. Bu kublar cəmi düsturudur. İndi keçəyəm 39-cu suala. Bu ifadəni sadələşdirmək tələb olunur. 5a + 2-nin kvadratı çıxılsın a çıx, - 1-in kubu çıxılsın 28a² çıxılsın a-nın kubu + 17a - 5 bərabərdir. kvadratlar, daha doğrusu, cəminin kvadratı düsturunu tətbiq edirik aşağıdan yazıram a/b-nin kvadratı bərabərdir a kvadratı + 2ab/b-nin kvadratı bizdə a-nın yerində 5a durur 5a-nın kvadratı olur 25a kvadratı + 2 vur, * 5a * 2 / 2-nin kvadratı da 4 çıxılsın indi burada cəmin kubu daha doğrusu fərqin kubu düsturunu tətbiq edirəm bu necədir a kubu - 3a kvadratı b üstə gəl 3a b-nin kvadratı çıxılsın b-nin kubu. İndi bu düsturu bura tətbiq edirəm. A-nın yerində elə a var. a³ - 3 * a-nın kvadratı * vur, b + 3 * a * b-nin kvadratı - b-nin kubu. Çıx digər ifadəni də olduğu kimi hələ ki yazırıq. 17a - 5 bərabərdir. Bunu silirəm. Burda onun ifadəsini yazaq. 25 a-nın kvadratı + 2 * 5 = 10, onu da 2-yə vuraanda 20a + 4 -. İndi mötərizəni açaq. Mötərizənin qarşısında mənfi varsa, içərisindəkilər işarəsini əksinə dəyişir. a kubu müsbətdisə olacaq mənfi kubu. Burda -3a-nın kvadratıdır, işarəsini dəyişir. +3a kvadratı. Burda +3a-dır, işarəsini dəyişir. -3a mənfi 1-dir, işarəsi dəyişir olur müsbət 1. Burada da mötərizənin qarısında mənfi varsa, içərisindəki ifadədə ə, içərisindəki hər bir ifadə işarəsini əksinə dəyişir. +a³ müsbətdir olacaq, mənfi, -5 olacaq, müsbət 5 = İndi bunu hesablamalıyıq. 25a²-nin üzərinə 3a²-nin gələndə 28a² 28 a kvadratından da bunu çıxanda olur 0. Deməli bunlar islah olur. Sonra baxırıq 20a - 3a olur 17a. 17a-dan da 17a-nı çıxanda olur 0. Bunlar gedir. Mənfi a kubu ilə müsbət a kubu gedir. Burda nə qalır? Sadəcə olaraq 4^1 bu kimi məsələni göstərək. 4^1 üstə, üstə gəl 5. Bu da nəyə bərabərdir? 10-a bərabərdir. Olur C variantı. Sonra 40-cı suala baxırıq. Bu sualı iki cür həll edə bilərik. Hər iki qaydasını göstərəcəm. Baxın bura 40 dərəcədirsə, onda bu daxili bucaq 180-dən 40-ı çıxarıq. Olar 140 dərəcə. Çünki bunlar qonşu bucaqlardı. Qonşu bucaqların cəmi də 180 dərəcədir. Əgər bura 100düsə, onda burada daxili bucaq 80 olacaq. Çünki 180-dən 100 çıxırıq. Burada fikir verin 1 2 3 4 5 bucaqlı verilib və qabarıq 5 bucaqlıdır. Biz də bilirik ki, n bucaqlı verildikdə daxili bucaqlarının cəmi 180 vurulsun n - 2 düsturu ilə tapılır. İndi bu 5 bucaqlıdsa, n-in yerinə 5 yazırıq. 180 vurulsun 5 - 2. 180 * 3 olacaq nə qədər? 540 dərəcə. Deməli, burada bütün daxili bucaqların cəmi 540 dərəcə olacaq. 140 + 120 + x + 80 + 80 = 540 yazıram. İndi 120 ilə 80-i toplasaq olacaq. 200 200 üzərinə 300 daha dorsu 200 üzərinə 140 əlavə etdikdə 340, 340-un üzərinə də 80 əlavə etdikdə 420. 420 + x = 540 dərəcə. X-i də buradan tapsaq 540-dan 420-ni çıxarıq, olar 120 dərəcə. Deməli x-i alırıq 120 dərəcə. Bu daxili bucaqlarına görə bu məsələnin həllidir. İndi xarici bucaqlarına görə də həll eləməyə olar. Baxın, burada xarici bucaq yazsam, bura 120-dirsə, bura 60 olar. Buranı bir y ilə işarə edək. Burada xarici bucaq verilib, burada yoxdur. Xarici bucağı tapmaq üçün 180-dən 80 dərəcəni çıxarıq, olar 100 dərəcə. Biz də bilirik ki, qabarıq eyni bucaqlının xarici bucaqlarının cəmi 360 dərəcədir. Toplayıb yazıram 40 + 60 dərəcə + y + 100 + 100 + 100 = 360. Aha, burada 40 ilə 60-ın cəmi olur 100 + 100 + 100. 300 + y = 360. y olur 60 dərəcə. y bu xarici bucaqdır. Baxın buradakı Mən daxili bucağı x-ı tapmaq üçün 180-dən 60-ı çıxıram, olur 120 dərəcə. Yenə də cavabı 120-ni alırıq. Hansı isə məni istəsə, yaza bilərsiz. Sonra 41-ci sual. Şəkildə O çevrənin mərkəzidir. Verilənlər əsasən x bucağını tapın. Baxın bu bucaq mərkəzi bucaqdır. Biz də bilirik ki, mərkəzi bucaq söykəndiyi qövslənin dərəcə ölçüsünə bərabərdir. Yəni bu bucaq 130-dursa, qövslə də 130-dur. Bu isə daxilə çəkilmiş bucaqdır. Daxilə çəkilmiş bucaq söykəndiyi gövsün yarısına bərabərdir. 130-un yarısı olur 65 dərəcə. Olur A variantı. İndi baxaq 42-ci suala. Bu ədədin əksi ilə tərsinin cəmliyini tapın. Gəlin əvvəlcə bu ədədi tapaq. 2 tam 3/2 Onun üçün 2 tam 3də 2 qarışıq ədəddir. Düzgün olmayan kəsrə çevirək. Qarışıq ədədi düzgün olmayan kəsrə çevirmək üçün məxrəci olduğu kimi saxlayırıq. Tam hissəni məxrəcə vururam, 2 ni 3-ə vururam, 6, üzərinə 2 ni əlavə edirəm, 8. Surətdə yazıram. Bu da nə deməkdir? 1/3-də 8 1-i 3-də 8-ə bölmək, yəni 1-i 8-də 3-ə, yəni tərsinə vurmaq deməkdir. Burda alınır 8/3. Deməli A ədədi nəymiş? 8/3. Bunun əksi olar -8/3. Tərsi isə? Tərsi isə surət məxrəcin yerini dəyişirəm. 3/8. -də İndi bizdən deyir ki, bunların cəmini tapın. Gəl, 3/ -8/3 o da bərabərdir. Ortak məxrəcə gətirək 24-dən 64 Müsbətlə mənfi mənfi olur. Burada da 24-də 9. O da bərabərdir məxrəcləri eyni olan iki kəsri çıxanda məxrəc qalır, surətləri çıxıb surətdə yazırıq. 64-dən də 9 çıxanda olur 55. Yəni D variantı. Sonra 40-cı sual Alfa 90 dərəcədən böyük olarsa, x-in mümkün qiymətlərinin, tam qiymətlərinin sayını tapın. Baxın, burada x bucaq x tərəfi üzrəsinə. Biz bilirik ki, 90 dərəcə olanda a + daha doğrusu a + b-dən kiçik olur, kök altında a kvadrat + b kvadratından böyük olur. İndi həmin qaydanı tətbiq eləsək, a, b bu da x verilib. 7^8-dən kiçik olmalıdır. 7-nin kvadratı üstə 8-in kvadratından böyük olmalıdır. 7^8 15 burada 49^64. 49-u gəl, 64, 49, 64 gələndə 113 kök altında yazıram. 113-dən təqribən 10 tam neçəsə çıxır. 10 tam neçəsədən böyük olan, 15-dən kiçik olan hansıdan ədədlər var? Təbii ki 11 Sonra 12, 13, 14. Deməli, olur 4 dənə. İndi keçək 44-cü suala. Sürəti 15 kilometr/saat olan qatr, axın sürəti 3 kilometr/saat olan çayda axına qarşı 60 kilometr məsafəni neçə saata gedər? Sürəti 15-dir. Axına qarşı deyirsə, V axına qarşı sürəti tapsaq Katerin sürətindən və katerin sürətindən və çayın sürətini çıxarıq. 15-dən 3-ü çıxarıq, olar 12 km/saat. Bu axına qarşı sürətdir. Axına qarşı da 60 kilometr yol gedib. Neçə saat zamanı tapmaq üçün S = V * T bu yolun düsturudur. Burdan zamanı tapmaq üçün S-i bölərək V-yə. S, S 60-dır. Axına qarşı sürəti də 12-dir. 60-ı 12-yə bölsək olacaq 5. Deməli 5 saata gedər. 45-ci sual. Deyək ki, bu ədədlər arasında neçə natural ədəd var? Yazaq 13, 14, 15, 16, 17, 18, 19. Neçə dənə ədəd oldu? 7 dənə natural ədəd oldu. Keçək 46-cı suala. A - B = 3, A * B = 5, A² + B²-ni tapın. Bunu hər zaman qeyd edirəm ki, a-b=3 verilibsə, hər tərəfi kvadratda yüksəldin, çünki burada kvadrat soruşulur. Bu, müxtəsər vurma düsturunun açılışını yazmaq olar. 2ab+b^2=9. Burada a*b-ni 5-ə bərabər verib. Mən də yazıram 2*5+b^2=9. a-nın kvadratı+b^2 2*5=10 a kvadrat + b kvadratı tapsaq -10-u digər tərəfə keçirdərik. O zaman işarəsi dəyişər, olar müsbət o. Bu da nəyə bərabərdir? 19-a bərabərdir. Cavab olur 19. 47. A-nın hansı ən böyük natural qiymətində 2a bölünsün 7 üstəgəl a kəsri düzgün olar? Biz də bilirik ki, düzgün kəsir nəyə deyilir? Surəti məxrəcindən kiçik olan kəsrə düzgün kəsir deyilir. İndi aları bir tərəfə yığıram. Müsbət a-nı digər tərəfə keçirtsən, işarə dəyişər olar, mənfi a. a < 7. 7-dən kiçik hansı ən böyük ədəd var? Təbii ki, 6. Deməli, cavab olur 6. 48. x verilə, y verilə, bu ifadənin qiymətini tapmaq tələb olunur. Bunun üçün nə edərik? Sadəcə yerinə yazarıq -5-in kvadratı bərabərdir. 13 kvadratı 169 çıxılsın. Bu çıxmanı oldu kimi yazıram. Mənfi ədədin cüt dərəcədən qüvvəti olur müsbət. Mənfi 5-in kvadratı olur 25. Burdan kök altında 144 o da 12-yə bərabər olur. Cavab olur 12. Sonra 49-cu sual. Düzbucaqlı üçbucağın hipotenuzu 10 santimetrdir. Hipotenuza çəkilmiş medianın uzunluğunu tapın. Belə bir düzbucaqlı üçbucaq verilir. Hipotenusa median çəkilir və biz də bilirik ki, hipotenusa çəkilmiş bu median hipotenuzun yarısına bərabərdir. Yəni onu 2-yə bölsək olacaq 5 sm. Sadəcə qaydadır. 50-ci sual. a*b verilib, a+b=8-ə bərabərdir a kvadrat çıxılsın b kvadratı bölünsün 4 ifadəsinin qiymətini tapın. Müxtəsər vurma düsturudur. Sadəcə kvadratlar fərqi düsturunu yazırsınız. Daha sonra a - b verilib 8-dir. Bunun yerinə 8 yazıram. a / b-nin yerinə də 7-ni yazıram. 8-lə 4 ixtisar gedir, 2 qalır. 2 vur 7 olur 14. Deməli cavab olur 14. Baxırıq 51-ci suala. 1 2 3 yazıram bu şəkildə. Radius 3 olarsa çevrənin uzunluğu. Biz də bilirik ki, çevrənin uzunluğu L bərabərdir 2πr düsturu ilə tapılır. 2π vurulsun r-i 3 verib. Burada da r-in yerinə 3 yazsa 6π olacaq. Çevrənin uzunluğu 6π. 1-ci uyğun gəlir E variantı. Dairənin sahəsi S bərabərdir πr kvadratı düsturu ilə tapılır. π vurulsun 3 kvadratı, yəni 9 vurulsun pi. Birdə B variantı uyğun gəlir. Deməli, bu çevrənin uzunluğudur. Bu isə dairənin sahəsidir. Birincini tapdıq. R bərabərdir 3.5 olanda L bərabərdir 2 pi r yazıram. L bərabər 2 pi, 2 pi vurulsun 3.5. Bu da 7 vurulsun pi-yə bərabərdir. 2-yə a uyğun gəlir. Sahəni tapmıram çünki 3.5-in kvadratı onluq kəsr şəklində verilməlidir. Burada elə bir ədəd yoxdur. r bərabərdir 4 olsa, l bərabərdir 2πr, er, 2π vurulsun 4. Bu da 8π olar. S bərabərdir πl kvadratı, π vur 4-ün kvadratı 16π. Deməli, uzunluğu 8π olsun. Uzunluq 8p verilməyib, amma dairənin sahəsi 16p-dir, D variantında verilib və bir də burada C variantı qalır. Deyir ki, diametr 8-ə bərabərdir. Biz də bilirik ki, D nəyə bərabərdir? 2r. Radius 3-düsə diametr nə qədər olacaq? 2*3=6. 3.5-ditsə diametr olacaq 7. Burada radius 4-dür, diametr tapsaq 2-ni 4-ə vurarıq, olar 8. Deməli, 3-cü cəhətdə C variantı uyğun gəlir. Sonra keçək 52-ci suala. ABCD kvadratının daxilində çəkilmiş çevrənin radiusu 5 sm-dir. Mən belə bir kvadrat çəkirəm. Bunun da daxilində çevrə çəkirəm. Bəzədək ki, burada toxunuq. Bunun radiusu nə qədərdir? Radius 5 santimdir. Bizdən kvadratın perimetri soruşulur. Kvadratın tərəfi a dırsə, biz bilirik ki, bütün tərəfləri bərabərdir. Perimetri 4a düsturu ilə tapılır. Radius 5-dir. Onda mən bu diametri çəksəm, burdan bura qədər 5-dirsə, burdan bura qədər də radiusdur 5-dir. Diametr Elə nəhayət bərabərdir. Diametr elə tərəfin özünə bərabərdir. Diametr 10 olur, tərəf də 10 sm olur. Perimetri tapsaq 4-ü 10-a vurarıq. Olar 40 sm. 53. Çevrə xaricinə bərabər yanlıq trapesiya çəkilmişdir. Trapesiyanın oturacaqlarının cəmi 18 sm olarsa, yan tərəfini tapın. Belə bir trapesiya çəkən da dırsız çevrənin xaricinə çəkilir. Çevrə bunun daxilindədir. Oturacaqlarının cəmi oturacaqları A ilə B olsun. Yan tərəfləri bərabər yanlıq trapesiya olduğu üçün bərabərdir. Xx yazıram. A + B 18-ə bərabərdir. Bizdən x-ı soruşur. Biz də bilirik ki, dörd bucaqlının daxilində çevrə çəkmək olarsa, deməli qayda var ki, qarşı tərəflərin cəmi bir-birindən bərabər olur. Işte a/b = x ilə x qarşı tərəflərdir. x ilə x-ın cəmi a/b-nin işte yerinə 18 yazıram. x işte + x 2x = 18. x-i tapsam 18-i 2-yə bölərəm, olar 9. Sonra 54-cü sual. Rombun diaqonaları 6-8 sm-dirsə perimetri tapın. Sadəcə xahişən bilmək lazımdır, diaqonaların kvadratlarının cəmi bərabərdir 4 vurulsun a kvadratı. 6-nın kvadratı üstəgəl 8-in kvadratı bərabərdir 4a kvadratı. 36 + 64 = 4A, 4a kvadratı. 100 = 4a kvadratı. a-nın kvadratı bərabərdir 25, a da bərabərdir 5. Rombun da biz bilirik ki, bütün tərəfləri bir-birinə bərabərdir. Perimetri tapsaq, P = 4 * a düsturundan istifadə edərik. 4 * 5 olar 20 sm. Sonra 55-ci sual. Düzbucaqlı üçbucağın katetlərindən biri 8 sm-dir. Hipotenuzu 10 sm-dir. Üçbucağın düzbucaqlı tərəfindən çəkilmiş hündürlüyünü tapın. Belə bir düzbucaqlı üçbucağı çəkirəm. Katetlərdən biri 8 idi, hipotenuzu 10 idi və bizdən bu hündürlüyü tapmaq tələb olunur. Baxın bura 1a desəm, Pifaqor teoremini tətbiq edərəm. Katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. A kvadratını tapmaq üçün 100-dən 64-ü çıxaram 36, a da bərabərdir 6. Belə. İndi hündürlüyü tapmaq üçün nə edərik? Biz bilirik ki, düzbucaqlı üçbucaq verildikdə onun sahəsini tapmaq üçün ya kaidələri hansının yarısını yazıram ya da hündürlük veriləndə bu h c c tərəfindən çəkilmiş hündürlük ya da ki 1/2 * a * c * h c tərəf tərəfə çəkilmiş hündürlüyün yarısı yazıram indi bu ifadədən h-ı tapa bilərəm Hər tərəfə ikiyə vursan bunlar gedər. A vur B bərabərdir C vur HC-yə alınır. Bunu hazır düstur kimi də verirlər. Yəni hazır düstur kimi də öyrənə bilərsiz. Amma elə sahəni taparkən alınır. Yəni burdan A-nın yerində 6-dır, B-nin yerində 8. C-nin yerində, yəni hipotenuzun yerində 10-dur. HC-ni də bilmirəm. 48 bərabərdir 10 vur HC hc = 48 10-a bölsək 4,8. 10, Və ya da s = elə burdan birinci sahəni tapın. 6 * 8 / 2 olar 24. Hə, düz tapdım. Olar 24. İndi nə edirik? Digər tərəfində sn = c * h / 2. 24 = sahəni tapdıq. 10 * h / 2. Artıq bunu da hesablayaraq 10 * h = 48, h = 4.8. İstəsəz bu düsturun çıxarılışını taparaq həll eləyin, biz qarışıq olduq. İstəsəz bunu taparaq həll eləyin və yaxud da birinci sahəni tapın. Daha sonra sahənin digər düsturunda sahənin yerinə 24-ü yazın. Digər verilən hipotenuzu yazın, h-ı tapa bilərsiniz. Yəni iki cür tapmaq olar. Hər ikisi də eyni cavabı alır. Hər kəsindən də ən cavabı alırıq, daha doğrusu. Bu qədər əziz sağidlər. Bütün testlərin sonuna gəldik. Sağ olun.